Salam değerli Hürriyet izleyicileri, ben sizinle Raza Abbasbəyli. Bugün 9 fevral 2023-cü ildir. Bakı şəhərindəyik, Tbilisi prospektində Heydər Əliyev adına Əl-Oğlanlar sarayındayıq. İnsanlar, Azərbaycan vətəndaşları, qardaş Türkiyədə baş vermiş zəlzələdən zərər çəkənlərə dəstək vermək üçün axın-axın bura gəlirlər. İnsanlarımız kömək üçün əlində ovucunda nə varsa qardaş millətimizə, qardaşlarımıza, orada əziyyət çəkən insanlarımıza kömək üçün bura gəlirlər. Dünən axşam saatlarından etibarən ünvan dəyişdirilib. İlk gündə Türkiyənin Azərbaycandakı səfirliyinin verdiyi elandan sonra Babək prospekti 27 ünvanında Doxtaş Mebel salonunun ətrafında toplanan, o istiqamətdə toplanan yardımların ünvanı dəyişdirildi və Bakı şəhəri Tbilisi prospekti Heydər Əliyev adına Əl-Oyunları sarayına dəyişdirildi. Və faktiki olaraq burada insanlar həm qapalı məkan olaraq, həm də hava şəraitini nəzərə alaraq insanlar bura yardım gətirirlər. O qədər çox yardım var ki, hətta məlumatlar yayılmışdı ki, yardımların qəbulu müəyyən müddətə qədər fasilə verilsin, dayandırılsın. Çünki fiziki olaraq çatdırmaq mümkün deyil. Gətirilən yardımların çeşidlənməsi, buradakı insanlara yardımların toplanaraq qablaşdırılması və yola salınması üçün fiziki qüvvəyə daha çox ehtiyac var idi. Dünənlərdə sosial şəbəkə üzərindəki hesablarımızdan da açıqlamalar vermişdik ki, daha çox təkcə yardım gətirmək deyil, könüllü gənclərə ehtiyac var. Burada məhsulları toplasınlar, o insanlar bu məhsulların qablaşdırılmasında, çeşidlənməsində iştirak etsinlər. Ölkənin bütün yerindən, Azərbaycanın bütün rayonlarından, kəndlərindən yardımlar həmin ünvanlarda, məntəqələrdə toplanır və Bakıya gətirilir. Bütün Azərbaycan ayaqdadır. Təxminən 53-cü saatdir ki, yatmırıq. Biz artıq efir məkanı olaraq 24 saat durmadan efirdəyik. Çalışırıq ki, o soyuqda, o dağıntılar altında qalan insanlar az, susuz, xüsusilə də qidaya daha çox ehtiyac var. Türkiyənin Azərbaycandakı səfirliyindən biraz əvvəl bizə məlumat verdilər və xahiş etdilər ki, efir vasitəsilə də bu məlumatları açıqlayaq ki, daha çox qidaya və isti ədyal, örtük və digər məhsullara ehtiyac var. Xüsusi olaraq dünən axşam saatlarında mən buradaydım və buradan bizə məlumat verdilər. Toplanış məntəqəsindən bildirdilər ki, körpə uşaqlar üçün bezlər lazımdır. Təsəvvür edin ki, 12 mindən çox insan həyatını itirib, Türkiyədəki zəlzələdən sonra 12 min insan həyatını itirib, 30 mindən çox insan yaralıdır. Faktiki olaraq ən ağır vəziyyətdə olan regionlar var, Kahramanpaşa var, Hatay istiqamətində var, Malatyada var və Azərbaycan xilas edicilərinin də göstərdikləri fədakarlıq nəticəsində 3 gündən sonra 3 nəfəri Azərbaycan Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri dağıntılar altından sağ-salama çıxara bildilər. Dəhşətli görüntülər var, əməliyyat çəklişləri var ki, biz onları sizə təqdim eləmişdik. Azərbaycanın artıq 1000 nəfərə yaxın şəxsiyyəti Ordu Birləşməsi Fövqəladə Hallar Nazirliyinin xüsusi təyinatlı xilas ediciləri və Müdafiə Nazirliyinin həkim qrupları qardaş ölkədədir. Xüsusi olaraq qeyd etmək istəyirəm, altını çizərək deyirəm bunu, bizi dinləyən, Türkiyədən izləyən qardaşlarımız üçün xüsusi olaraq çizmək istəyirəm ki, Azərbaycan heç bir xəbərdarlıq etmədən zəlzələnin baş verdiyi ilk saatlardan ki, Türkiyədə bu 4 nömrəli xüsusi siqnal verilmişdi, 4 nömrəli çağırış idi. Azərbaycan xəbərdarlıq etmədən 2 il 76 hava uçağı ilə Türkiyəyə yardım yolladı və ilk Azərbaycan Fövqəladə Hallar Nazirliyinin 370 nəfərlik şəxsiyyəti dərhal həmin zəlzələ bölgəsində oldu. Ardınca 228 nəfərlik Fövqəladə Hallar Nazirliyinin əməkdaşları qardaş Türkiyədə xilas etmə prosesinə qoşuldular. Daha sonra isə 40 nəfərdən ibarət Müdafiə Nazirliyinin həkim qrupu qardaş Türkiyədəki zərər görmüş, orada əziyyət çəkən, o zəlzələdən əziyyət çəkən insanlara kömək etmək üçün getdilər. Dostlar, dəyərli izləyicilərimiz, demək bugün bizi xüsusi olaraq Türkiyənin CNN Türk kanalından da bağlantılar yaradılması ilə bağlı təkliflər var idi. Digər telekanallardan da təkliflər var ki, biz Hürriyyət üzərindən xüsusi olaraq Bakı şəhərindən canlı yayımların təşkil edilməsinə çalışacaq ki, bizim qardaş Türkiyədə
bilsinler ki Azerbaycan 10 milyonluk Azerbaycan xalqı ayaqdadır ve Azerbaycan xalqı gece gündüz elinde ovcunda ne varsa onu ortaya koymağa, ürəyindəki sevgisini, ürəyindəki məhəbbətini biz 44 günlük savaşda biz 100 ildir, 1000 ildir Türkiye'ye vəfa borcumuz var. 1917-ci ildə Azərbaycanı xilas edən Türk ordusuna borcluyuq. Biz Çanakkale savaşında çiğin-çiğinə verib 100 minlərlə şəhid vermiş bir millətin övladlarıyıq. Biz 44 günlük savaşda qardaş Türkiyənin arxamızda saniyə-saniyə hər an belə bütün dünyanın üzərimizə gələndə belə qardaş Türkiyə bizim yanımızdaydı və biz də qardaşımızın yanındayıq. Qardaş qardaşın dar günündə gəlirəm deməz, xəbərdarlıq etmədən qapısını açar və nə imkanı çatırsa o qardaş qardaşa edər. Bu baxımdan da bugün buradayıq dostlar. Sizin üçün xüsusi olaraq bu dəqiqələrdə canlı yayımımızı bir müəyyən müddətə qədər ertələmək məcburiyyətində qaldıq və buradan canlı yayımı təşkil etməyə çalışdıq. Biz çalışacaq ki, sizə məlumatları verək. Kimlərsə izləyirsə, efirimizi izləyirsə, baxın, insanlar nə gətirə bilirsə, daha çox ərzaq məhsulları və qablaşdırılmış ərzaq məhsulları, yəni evdə bişirilmiş ərzaq məhsulları yox, dükanlarda qablaşdırılmış makaronlar, verməşinlər, konservləşdirilmiş məhsullar, digər məhsullara daha çox ehtiyac var. Dünən axşam bu demişlər, ərzaq xüsusi olaraq ayrıca toplanır. Bir də orada körpə uşaqlar var, az yaşlı körpə, anasını, atasını itirmiş insanlar var orada. Xüsusi olaraq da hava şəraitinin ağır olması, istilik sistemlərinə daha çox ehtiyac var. Bayaq Türkiyə səfirliyindən, biraz əvvəl Türkiyə səfirliyindən əlaqə yaratdıq və Türkiyə səfirliyindən bizə bildirdilər ki, əgər imkan varsa generatorların, power bankların, telefonlar üçün power banklara ehtiyac var. Xüsusi olaraq bunların təzə olması qeyd edilirdi. Altı çizilərək deyilir ki, təzə olmasına ehtiyac var. Və bu məlumatları sizinlə paylaşmağı üzərimizdə bir vəzifə borcu hesab elədik. Bizim əlimizdən gələn də o gerçək mənzərəni, gerçək situasiyanı sizlərə təqdim etməkdir. Davam edirik dostlar, canlı yayımıza davam edirik və burada insanlarla söhbət edəcək. Hal-hazırda içərdəki vəziyyət, toplanış məntəqəsindəki vəziyyətlə sizləri tanış edəcək. Hava şəraitinin ağır olmasına baxmayaraq, bugün Bakıda xəbərdarlıq verilib, xüsusi narıncı xəbərdarlıq verilib. Axşam saatlarına doğru qasırğanın olacağı gözlənir. Çox şiddətli külək əsməkdədir Bakıda. Amma bütün bunlara baxmayaraq biz yenə də çalışırıq ki, burada olaq, buradakı baş verənləri, nəyə daha çox ehtiyac var, nə baş verir, buradakı insanların nəyə ehtiyac var, onları sizə təqdim edək. Özü təqdim edin. Nazim Quliyev, Ordubad rayonunun Dəstə kəndindən gəlmişik. Bakıya gəlməkdə məqsədimiz, yəni bura gəldik. Biz Türk xalqına başsağlığı veririk, dərin huzurla başsağlığı veririk. Allah o dünyasını dəyişənlərə Allah rəhmət eləsin, qalanları Allah salamət eləsin. Biz də öz dəstəyimizi göstərmək üçün gün ərzi burada Ordubaddan gəlmişik. Burada veşlərin, qabların yığılmasına köməkliyimizi göstərmək üçün bura gəlmişik. İki millət bir dövlət dedik, 2000 qəlbdə yaşayan, iki ürəkdə döyünən bir ürək demək istəyirəm. Yəni, öz xalqı ürəyimdən ki, səni Türk xalqına çatdırmaq istəyirəm. Türk xalqı başı sağ olsun. Allah bu bəlalardan bizləri uzaq eləsin. Allah millət həmişə bir eləsin. Həmişə bir olar. Nə gətirmişdiniz lazım? 5 gətmişik, pal-paltar, güdümü çıxırıq. Yəni yorğan döşəyik, burada mağazından alıb, ədyallar verdik, güdümü çatından elədik. Bizim birliyimiz var Naxçıvanda, öz köyümüzü anlatmaq istərdik. Ordubad rayonunun Dəstə kəndində, yəni gözəl birliyimiz var, xeyriyə birliyidir. O birlikdən, yəni maşınla desək, 4-5 maşın güdümü çatan yardımı Türk xalqına göstərmişik. Çox sağ olun. Türk Dünyası Dayanışma və Yardımlaşma Təşkilatının Azərbaycan Başkanlığından Əhmədli Firudun. Bugün 7000 illik tarixi olan, Üsküdarın sahibi olan, 136 bəşər tarixində 136 dövlət quran bir millətin birlik günüdür. Bugün Türkün dayanışma, yardımlaşma bir günüdür. Türk milləti böyük bir millətdir. Bu imtahandan da, uca Tanrının bu imtahandan da çıxacaq inşallah.
bu sınavdan da inşallah çıxacaq. Bu ağır günləri də eləcək Allahın izniyle. Tanrı Türk'ü qorusun. Bakı sağ əyləncə mərkəzinin içindəyik. Gördüyünüz kimi insanlar könüllü olaraq burada geyimlərin çeşidlənməsi həyata keçilir. Xüsusilə də keyfiyyətli geyimlərin ayrılmasına diqqət edilir. Hər kəsdə müraciətlər var idi burada. Müraciətlərdə də bildirilir ki, çalışın ki, çox da yararsız paltarlar gətirməyəsiniz, çox da yararsız geyimlər təqdim eləməyəsiniz və insanlar burada toplaşıblar. Görürsünüz, hər kəs könüllü olaraq həmin geyimlərin çeşidlənməsini həyata keçirir. Daha sonraki mərhələdə burada qəbul məntəqələri təşkil olunub və qəbul məntəqələrində gənclər könüllü şəkildə demək bu gətirilən yardımların qablaşdırılmasını həyata keçirir. Görürsünüz, demək burada maraqlı bir görüntü var. O görüntüdə Şuşa qalasının şəkili var və Şuşa qalası bizim üçün Azərbaycanın 44 günlük savaşında Şuşanın işğaldan azad edilməsi, Qarabağın işğaldan işğal altında olan torpaqlarımızın azad edilməsində Türkiyə nə deməkdir? Artıq bunu sözlə biz ifadə etmək istəmirik. Azərbaycan ordusunun təlimlərində, Azərbaycan ordusunun daha yüksək səviyyəyə çatdırılması üçün Türkiyə ordusu ilə əməkdaşlığı və Türk qardaşlarımızın, yəni bu mən diqqətimi çəkdi. Çox maraqlı mənzərədir və indi Şuşa qalasının fonunda qardaş Türkiyəyə yardım edir. Keşke olmazdı, keşke biz bunu etməzdik, keşke buna ehtiyac olmazdı. Ama ne eləyək, təəssüf ki, həyatdır, bu da bir sınaqdır bu Türk. Deməli dostlar, bir daha qeyd edeyim, hal-hazırda canlı yayında olan dostlarımızı salamlayıram, dostlar efirimizi. Yalnız bəyənməyiniz kifayət edir, bəyənin paylaşın ki, daha çox auditoriya çatsın. Bu dəqiqələrdə biz, mən Razi Abbasbəyli və Hürriyyət Televiziyasının çəkiliş qrupu Tiflis Prospekti, Bakı şəhər Tiflis Prospektində Heydəliyev adına əl oyunları sarayındayıq. Bura yardım gətirən, Azərbaycanın hər yanından, hər yerindən yardım gətirən insanların fədakarlığını göstəririk və bununla da qürur duyuruq. Daha bir qürur duyucu xəbər indi bu dəqiqələrdə
aldıq. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Türkiyə zəlzələ bölgəsində olan xilas ediciləri 37 nəfəri sağ salamat dağıntılar altından çıxararaq xilas ediblər. 145 nəfərin isə təəssüf ki, cəsədini çıxarmağa nail olublar. Bu arada Fövqəladə Hallar Nazirliyindən verilən məlumatda bildirilirdi dostlar. Bu məlumatları sizinlə paylaşmağı vacib hesab elədik. 70 saatdan çox vaxt keçməsinə baxmayaraq hələ də dağıntılar altından insanların sağ salamat çıxarılması mümkün olur. Bu baxımdan da indicə məlumatlar var idi. Türkiyədə məlumatlar gəldi ki, 70 saatdan keçməsi, 72 saatdan sonra 72 yaş İsmail Altın olub sağ olaraq dağıntılar altından çıxarılıb. Kahramanmaraşda daha bir nəfər isə 70 saatdan sonra dağıntılar altından çıxarıb. Bu 49 yaşlı Duran Şəkər adlı Türkiyə vətəndaşıdır. Və xilas edicilərə haqqınızı halal edin deyə müraciət eləyib. Daha bir 70 saatdan sonra daha bir 22 yaşlı Leyla Akcan dağıntılar altından xilas edilib. Diyarbəkirdə isə zəlzələdən sonra 72 saat keçəndən sonra Yazgül Çaçan adlı qadın dağıntılar altından xilas edilib. Qaziantepdə bir binanın dağıntıları altından səs eşidildikdən sonra ərazidə işlər intensivləşdirilib. Xilas edicilərin uzun sürən işindən sonra 3 nəfər sağ tapılıb və 76 saatdan sonra yaralı şəkildə çıxarılan Ersin Tabur, Mustafa Tabur və ataları Mithat Tabur alqışlarla qarşılanıb. Bu xoş xəbərlərdə xilas olan hər bir can üçün, hər bir can üçün xilas olan bu xəbərlər doğrudan da bir həyat qurtarmaq doğrudan da xoşdur. Bir daha qeyd edirəm, Türkiyədə zəlzələdən nəticəsində, zəlzələ nəticəsində düzəldim həyatını itirənlər sayı 12 mini kimsi vardır. 30 mindən çox insan isə yaralandı. Və maraqlı bir məlumat daha var. Deməli, İlham adlı Azərbaycanlı mənim həyatımı xilas etdi. Bu sözləri Türkiyə zəlzələ zamanı otel otağında sıxışıb qalmış Selcuk Aytemir sabaha saxlamayaq verilişində deyib. Bu hadisə zamanı otelin 13-cü mərtəbəsində olduğunu bildirib. Bir nəfər qapını döyməyə başladı. Otel əməkdaşı olduğunu düşündüm. Türkcə çox yaxşı danışırdı, çox çalışdı. Nəhayət qapı açıldı, otaqdan çıxa bildim. Həmin şəxs adının İlham Azərbaycandan olduğunu dedi. 7-ci mərtəbədə qalırmış, soyadını soruşmalı unutdum. Azərbaycanlı qardaşıma bir can borcum var deyə Türkiyədən olan vətəndaşın açıqlaması idi. Çox maraqlıdır. Dostlar, etrimizi bəyənməyi və paylaşmağı unutmayın. Demək ki, bir daha qeyd edirəm. Yeni qoşma izləyicilərimiz üçün məlumat verim ki, hal-hazırda Bakı şəhəri Tiflis prospektində yerləşən Heydər Əliyev adına Əl Oyunları Sarayında Azərbaycanın hər yerindən toplanmış yardımların qəbulu həyata keçirilir, qablaşdırılması həyata keçirilir və xüsusi tırlara yüklənməklə yola salınır qardaş Türkiyəyə zəlzələdə əziyyət çəkənlərə kömək üçün. Azərbaycanda seismoloji xidmət mərkəzinin rəyi olmadan aparılan tikintilər indi hal-hazırda Azərbaycanda müzakirələr getməkdədir ki, Azərbaycanda tikintinin vəziyyəti necədir? Azərbaycanda Bakı şəhərində xüsusilə də tikilən binaların keyfiyyəti necədir? Bu baxımdan da indi hal-hazırda maraqlı 13 minə çatır zəlzələdə həyatını itirənlərin sayı. Dostlar, deməli, yeri gəlmişkən bir rastına çıxan son dəqiqə məlumatı, daha bir son dəqiqə məlumatı var. Rusiyaya 7600-dən çox Rusiyalı Ukrayna əsirliyində qalmaq üçün təslim olmaq istəyir. 7600 Rusiyalı Ukraynaya təslim olmaq istəyir. Ukrayn Forum bu barədə məlumat yayıb. Ukraynanın Viyanadakı beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsinin müavini Natalya Kastenko Artəti Təhlükəsizlik və Əməkdaşlıq Forumu zamanı bu barədə açıqlama verib.
Yeni bir məlumat var dostlar. Türkiyədən olan Fövqəladə Hallar Nazirinin çevik xilas etmə qüvvələri qardaş ölkədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarını fasiləsiz davam etdirirlər. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə bu günə qədər 8 uşağı Azərbaycan xilas edilir. Həyatını qurtarıblar, onları xilas edilir və əməliyyat çəkilişləri yayılır. Və Azərbaycan bulvarında, Kahramanmaraşda Azərbaycan bulvarında 3 nəfərlik ailə, son məlumatı 3 nəfərlik ailə dağıntılar altından sağ salamat çıxarıldı. Avropa İttifaqı da Suriyaya yardım göstərir. 3 milyon yarım avro Suriyada da zəlzələdən zərər çəkənlərin yardım göstərir. Ben yeri gəlmişdən deyim ki, Suriyada zəlzələ nəticəsində həyatını itirənlərin sayı 3400 nəfərə çatır. 3400 nəfər zəlzələ nəticəsində həyatını itirir. Öncelikle herkesi selamlıyorum. Bizi daha gördük ve hissettik ki gerçekten Azerbaycan ve Türkiye iki devlet bir millet. Kardeşimiz olduğumuzu hissettik. Allah razı olsun. Duygulanmamak elde değil. Hislerimizi ifade edemeyelim. Çok teşekkür ederim. Sağ olun, var olun. Ben Abdullah Eloğlu'na istedim. 44 yıl vatan bağlısı iştirakçı yani. Var olsun bizim Türkiye'miz. Bu 44 yıl mübarek ardında bize çok kadar. Bizim de elimizde gelemedi. Bir vatandaş şimdi onlara kömeliden sildim. Allah canları sağ olsun. Bize çok kömeliydi. Biz hamşede, ölen gününe kadar hayatımızda onları bulduk. Değerli hürriyet izleyicileri, demek biz burada Bakı şəhərində, Tbilisi prospektində Heydəliyev adına Əl Oyunları Sarayının toplanış məntəqəsində Azərbaycana hər yerindən bura, Türkiyədə, qardaş Türkiyədə baş vermiş zəlzələdən əziyyət çəkən insanlara yardım toplanır. İnsanlarımız axın-axın gəlirlər bura. Hava şəraitinin əlverişsiz olmasına baxmayaraq insanlarımız gəlirlər. Hepimizi bəyənmək və paylaşmaq unutmayın. Sizinlə mən Razi Abbas bəyli. Salamat qalın, özünüzdən müğayət olun. Tanrı Türkü qorusun, Tanrı Turanı qorusun. Turanda görüşmək ümidi ilə özünüzdən müğayət olun. Salamat qalın.